Videonu izleyen herkesten videonu beğenip kanala abone olmağı xayiş edirik ve haberleri izleyerek fikirlerinizi rəy bölməsində qeyd edin. Rusiya Federasiyasına güzəştə getmək və sülh danışıqları aparmaq mümkün deyil. Bunu Ukrayna Prezidenti ofisi rəhbərinin müşaviri Mikhail Podolyak Radio MV müsahibəsində deyib. Onun sözlərinə görə Rusiya Federasiyasına və ya elitasına hər hansı güzəşt Minsk 3 anlamına gələcək ki, bu da sadəcə olaraq növbəti müharibənin daha bir, 2 və ya 3 illik təxirə salınması olacaq. Podolyak Moskva ilə danışıqların mümkünsüzlüyünün digər səbəbini isə Rusiyanın öz təcavüzünün nəticələrini tam anlaya bilməməsi ilə əlaqələndirib. İstənilən güzəşt onları növbəti iddialara həvəsləndirəcək. Onlar hələ də öz təbliğatlarında yaşayırlar, Podolyak vurğulayıb. O qeyd edib ki, Rusiya hələ də Donbasda müəyyən uğurlar əldə edə biləcəyinə inanır, lakin bu reallığa uyğun deyil.